Ukrayna Müdafiə Nazirliyi Rusiyanın itkilərini açıqlayıb. 24 fevraldan bəri Rusiya ordusunun itkisi 5,3 min hərbçi təşkil edir. Bu sözləri Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. O bildirib ki, 24 fevral saat 6:00-dan bu dəqiqələrə qədər Rusiya 29 təyyarə, 29 helikopter, 191 tank, 816 zirehli maşın, 74 top, 1 Buk ZRK, 21 Grad, 291 avtomobil, 60 Sostern, 3 Boa, 2 gəmi kater və 5 hava hücumundan müdafiə vasitəsi itirib.